İmam Zaman barəsində yəqinimiz hardadır? İmam Zaman aramızdadır. Yəqinimiz hardadır? Biz İmam Zamanı zuhurun gözləyirik də, huzurun gözləmirik. Biz deyirik İmam Zaman insanların içindədir. İmam Zaman var. Biz İmam Zamanı bu gözlə belə görüb hədislərdə var, bəzən də görərlər, heç tanımazlar. Mən tanımıram, bir gün çıxacaq qabağıma, tanıyacam, filan işim yox onunla. Amma İmam Zaman aramızdadır. Mən necə bunu başa düşürəm? Yəqinim hansı həddədir? Heç olub qonşun qabağına çıxsın qapıdan. Çıxasan üz-üzə ondan, sənin onunla müşkülün yoxdursa, sən ona salam verməyəsən. Olar, elə bir şey olub heç. İmam Zamana belə bir salam vermişəm mən. Mənim yəqinim o həddə çatır.